Salam əziz dostlar. Sadəcə 3 dəqiqənizi ayırıb bu videonu sona qədər izləməyinizi sizdən xahiş edirəm. Seçki kampaniyamız yekun mərhələsinə çatdı. 21 gündür söz verdiyimiz kimi qapı-qapı gəzdik. Sizlə görüşdük və problemlərinizlə yaxından tanış olduq. Düzdür, hər kəsin qapısını döyə bilmədim. Çünki zaman etibarilə bu mümkün deyildi. Lakin qapısını döydüyümüz və görüşdüyümüz əksər insanların ciddi problemlə üz-üzə olduqlarının şahidi olduq. Qazancının böyük hissəsini yüksək kreditlərə ödəyən və biznesini inkişaf etdirə bilməyən iş adamlarını, gündüzün günorta çağı evləri başlarına uçurulan insanları, iş tapa bilməyən gəncləri, ləyaqətli pensiya ala bilməyən və nəvələrinə çörək pulu əldə etmək üçün öz qanını satan 60 yaşlı qadını da gördük. Neft ölkəsində belə olmamalı idi. Bugün qarşımızda iki yol var. Ya sivil seçki yolu ilə ölkəmizdə dəyişikliklər edəcəyik, ya da ölkəmiz ciddi, sosial, siyasi qarşıdurmaya doğru gedəcək. Bu baxımdan bu seçkilər həm bizim üçün, həm də hakimiyyət üçün bir testdir. Əziz dostlar, həm özünüz seçkilərə gəlin, həm ailə üzvlərinizi gətirin. Ola bilər ki, siz həmin ərazidə yaşamırsınız və yaxud orada qeydiyyatda deyilsiniz. Lakin həmin ərazidə yaşayan dostlarınızla əlaqə saxlayıb, onları seçkilərdə fəal olmağa çağırın. Mən söz verirəm ki, hər kəsin millət vəkili olacağam. Yanımda olan uşaqlar, mənim 8 yaşında olan Dəniz qızım və 4 yaşında olan oğlum Altandır. Mən bu seçkilərdə ona görə namizəd oldum ki, ölkəmizi onlar üçün dəyişim. Mən istəyirəm ki, mənim, bizim uşaqlarımız Avropada və inkişaf etmiş ölkələrdə olduğu kimi insan həyatına dəyər verən ölkədə yaşasınlar.